Sabirabadda baş veren qəzada 2 nəfər ölüb, 2 nəfər xəsarət alıb. Ötən gecə Sabirabad rayonunun Qılağayan kəndi ərazisində ağır yol qəzası baş verib. ZTV Azın bölgə müxbirinin verdiyi məlumata görə Prado markalı minik avtomobili Şaqman markalı yük avtomobili ilə toqquşub. Qəza zamanı avtomobildə olan sərnişinlər Sabirabad sakinləri 2010-cu il təvəllüdlü Məmmədova Zəhra Vüsal qızı, 2002-ci il təvəllüdlü Məmmədova Vüsal qızı müxtəlif xəsarətlərlə Şirvan şəhər xəstəxanasına yerləşdirilib. Sonuncu daxili qanaxma ilə əməliyyata götürülüb. Onların anası Sabirabad sakini 1981-ci il təvəllüdlü Məmmədova Nigar İxlas qızı və sürücü Sabirabad sakini 1979-cu il təvəllüdlü Hüseynov Azər Şakiroğlu hadisə yerində ölüblər. Faktla bağlı Sabirabad rayon polis şöbəsi tərəfindən araşdırma aparılır.